Biri oturmuştu peygamber bu üç kız için böğütse cennet ona vacipti. Biri de yanında iki kız olsa dedi iki kız olsa da cennet vacipti. Biri de bir kız olsa dedi bir kız olsa da cennet vacipti. Ne için bunu dedi peygamber? Ona göre ki evine gidende bu kızının başına dolanacak ki sen benim cennete gitme sebebimsen. Sen benim hoşbəxtliyi sebebimsen. Başına dolanacak eve qayıdanda. Sevgiyle əhatə elə kız uşağına ağıllı olsun. Ne için? Çünkü sevgiyle əhatə eləməyəndə nəfsi təhrik olur, nəfs də ağla təsir edir, ağılsız addımlar atır. Nəfsiniz məhəbbətlə aram elə. Məhəbbət olmasa nəfsi təhrik olacaq, məhəbbət dilənçisi olacaq. Ağlı işləməyəcək, tez tora düşəcək. Bir dənə xoş sözə ona göstərəcək, gör oğlan mənə nə yazıb, ona göstərəcək. Ağıl yoxdur da ona görə. Ağıl, çünki məhəbbət görməyib. Evdəki görməyib, başqasından bir balacasını görən kimi azacaq yolunu. Yoldan azmasa da səhv qərarlar verəcək. Tora düşəcək.